Artıq Ukrayna prezidenti Vladimir Zelenski Putin'a ultimatum verdi. Bunu biz tanımırıq və Avropa İttifaqı ölkələri də ümumiyyətlə heç bir xarici, xüsusən qərb ölkələri bu referendum nəticələrini tanımadı. Amma bugün dövlət başçısı Vladimir Putin'a məruzə olunacaq. Bu vilayətlər Rusiyanın təkibində olmaq istəyirlər. Nə baş verəcək bundan sonra? Əvvəla oradan başlamaq lazım. İşğal etdiyi ərazilərdə referendum keçirilməsinin nəticələri legitim sayılacaq yaxud sayılmayacaq. Əlbəttə ki, bu legitim sayıla bilməz. Çünki bir, ona görə sayıla bilməz ki, beynəlxalq hüquq burada kobud şəkildə pozulub. Digər tərəfdən suveren bir ölkənin ərazi bütövlüyünə bir tərəfli şəkildə qəsd olunub və onun dəyişdirilməsinə cəhd edilib. Üçüncüsü, savaşın getdiyi bir şəraitdə səs vermə keçirilib. Yəni, bu silahların nəzarət altında keçirilən bir səs vermə olduğuna görə onun nəticələri qəbul edilə bilməz. Əlbəttə ki, bundan sonra məsələlər ciddiləşəcək və ona baxmaq lazım ki, Rusiya nə üçün bu referendumları bu cür tələsik keçirməyə məcbur oldu. Nəzər almaq lazımdır ki, 24 fevralda Rusiyanın başlattığı hərbi əməliyyatlar onların hesabına görə maksimum 4-7 gün arası bitməliydi və Rusiya Ukraynanın nəzarət altına alaraq Kiyevdə özünə uyğun marionet bir rejim qurmalıydı. Bununla da Ukrayna məsələsi Rusiya üçün həll edilməliydi. Amma Ukrayna dövlətinin və Ukrayna xalqının müqaviməti, o cümlədən Qərbin bu məsələlərdə bir mənalı şəkildə Ukraynanın dəstəklənməsi Rusiyanın bütün planlarını bozdu və biz faktiki olaraq iyul ayının 6-sından sonra Rusiyanın Ukrayna ərazisində hansısa bir yaşayış məntəqəsinin ələ keçdiyini yaxud hansısa istiqamətlərdə irəliləyiş əldə etdiyini rast gəlmirik. Əksinə, avqustun əvvəlindən Ukrayna silahlı qüvvələri qeyd olunan həmin 4 vilayətdə, yəni Xarkov, Lugansk, Donetsk, Zaporojye, Kherson vilayətlərində, o cümlədən Kırım ərazisində Rusiyanın hərbi bazalarını, silah-sursat tanklarını, lojistik dəstək sağlayan infrastrukturlarını sıradan çıxararaq Rusiya ordusuna xeyli tələfat verdi və sentyabrın əvvəlindən xatırlayırsa Ukrayna ordusu Xarkov ərazisində geniş miqyaslı əks-hücum əməliyyatları keçirdərək vilayətin işğal altında olan ərazilərini demək olar ki, hamısını işğaldan azad etdi və Rusiya kifayət qədər çətin vəziyyətdə qaldı və Rusiya artıq gördü ki, Ukrayna ilə savaşda adi silahlarla və özünün silahlı qüvvələrinin hesabına qalib gəlmək mümkün deyil. Ona görə həm Ukraynada savaşın 8-ci ayının getdiyini, eyni zamanda Rusiya tətbiq olunan sanksiya Rusiyaların ağır nəticələrini Rusiya cəmiyyəti hiss etməyə başladığından və cəmiyyətdə həm savaşla bağlı, həm iqtisadi durumlarla bağlı getdikcə artan narazılıq bir formada Rusiya hakimiyyətinin vəziyyətdən yumşaq desək, məğlub olmadan çıxma kimi göstərmək cəhətlərinə vadar etdi və bunun digər səbəbi də bu referendumların keçirilməsinin və savaşa bir formada son qoyulması cəhətlərinin biri də Səmərqənddə Çin və Hindistan rəhbərlərinin Rusiya prezidentindən savaşı tezliklə bitirməsini istəmələri oldu. Çünki hər iki ölkə Rusiyanın, bilirsiniz ki, böyük ticarət ortaqlarıdır. Onlar arasında 100 milyardlarla ticarət dövriyyəsi var və bu dövlətlər beynəlxalq sanksiyalara tam şəkildə qoşulmayıblar Rusiyaya tətbiq edilən sanksiyalara və Rusiya enerji daşıyıcılarından da ən böyük iki alıcısıdır bu iki ölkə. O baxımdan Vladimir Putin həm bu şərtləri, həm də Rusiya cəmiyyətində baş qaldırmaq olan narazılıqları önləmək üçün və bir də adi silahlarla Ukraynanı məğlub edə bilməyəcəyini gördüyü üçün və nüvə silahının tətbiqi üçün müəyyən əsaslar yaratmaq məqsədi ilə bu referendumları keçirdi. Və özünün 21 sentyabrda çıxışında da bu məsələyə toxunan Vladimir Putin elan elədi ki, Rusiya ərazisinə, onun suverenliyinə, ərazi bütövlüyünə, vətəndaşlarının təhlükəsizliyinə yaranacaq təhlükələrə qarşı istənilən vasitələrdə istifadə edəcək. Bu da o deməkdir ki, Rusiya prezidenti həmən bu qeyd olunan 4 vilayətdə keçirilən referendum nəticələrini qəbul edəcək, sonra onların həmən vilayətlərin Rusiya ərazisinə birləşdirilməsi, ilhaq edilməsi haqqında fərman imzalayacaq və elan edəcək ki, bu ərazilər Rusiya ərazisidir və burada Ukrayna ordusunun keçirəcəyi hansısa bir
hərbi əməliyyatlar artıq Rusiya dövlətinə, onun ərazi bütövlüyünə yönəlmiş addım kimi qiymətləndiriləcək və bu da Vladimir Putinin dediyi kimi həmən vaxt Rusiya istənilən addımı, o cümlədən taktiki nüvə silahından istifadə imkanlarını nəzərdən keçirə biləcək. Əslində belə bir təhlükə artıq deyə bilərik ki, mövcuddur.